Xaçmaz rayonunda regionlar üzrə sudan istifadə edənlər birliklərinin fəaliyyətinin təkmilləşdirilməsi, su resurslarından səmərəli istifadə edilməsi və su ölçmə qurğularının quraşdırılması məsələlərinin müzakirəsinə dair geniş tərkibli iclas keçirilib. Tədbirdə kənd təsərrüfatında suvarma proseslərinin optimallaşdırılması, məlumat mübadiləsinin səmərəliliyinin artırılması, su itkilərinin azaldılması və su resurslarından qənaətli istifadə məsələləri müzakirə edilib. Sudan istifadə edənlər birliklərinin cari fəaliyyəti, maliyyə və idarəetmə mexanizmləri, qarşıya çıxan çətinliklər, suvarma rejiminin tənzimlənməsi və aidiyyatı qurumlarla əməkdaşlığın gücləndirilməsi məsələləri geniş təhlil olunub. Bununla yanaşı, sudan istifadə edənlər birliklərinin gələcək inkişaf istiqamətləri, dövlət dəstəyi imkanları, müasir texnologiyaların tətbiqi, su resurslarının qorunması və səmərəli idarə edilməsi barədə fikir mübadiləsi aparılıb. Balansda və istifadələrində olan suvarma kanallarının mövcud vəziyyəti ilə bağlı təqdimatlar olub. İclasda su ölçmə qurğularının quraşdırılmasının vacibliyi, onların tətbiqi mexanizmi, suyun uçotunun dəqiq aparılmasında rolu və bu istiqamətdə icra ediləcək fəaliyyət planı müzakirə edilərək təsdiq olunub. Tədbirdə su ölçmə qurğularının quraşdırılmasının vacibliyi, onların tətbiqi mexanizmi, suyun uçotunun dəqiq aparılmasında rolu və bu istiqamətdə icra ediləcək fəaliyyət planı da müzakirə edilir. Həmçinin qurğuların quraşdırılması prosesində sudan istifadə edənlər birliklərinin məsuliyyət və öhdəlikləri müəyyənləşdirilib. Sonda iştirakçılar su idarəçiliyinin təkmilləşdirilməsi, mövcud problemlərin həlli və regional səviyyədə koordinasiyanın daha da gücləndirilməsi istiqamətində qarşıdakı addımlarla bağlı razılığa gəliblər.